Mübariz Məsimova cinayət işi açıldı. Bu barədə Mübariz Məsimov öz sosial hesabında məlumat yayıb. Mənə qarşı çox çirkin oyun qururlar. Məni terrorla, FETÖ terror təşkilatı ilə əlaqədə və casusluqda yalandan ittiham edərək günahlandırmaq istəyirlər. Bunu edənlər öz maraqlarını reallaşdırmaq istəyənlərdir. Keçmiş satılmış işçilərimizi, bəzi hakimləri, dövlət adamlarını satılan mal kimi alıblar. Onlar da mal kimi pul qulu olublar. Özlərində nə şərəf, nə də namus qoyublar. Oğrular, xainlər və fetoçular bir tərəfdə qalıb, bunlar məni ağlın qəbul etmədiyi şeylərlə günahlandırırlar. Bütün bunlara gülüb keçirəm. Bir zamanlar o xocanın arxasınca qaçanlar indi mənə iftiralar atırlar. Bunların hamısı yalan və uydurmadır və bunları asanlıqla sübut etmək heç də çətin deyil. Onlar bunu ediblər və bir gün bunun cəzasını çəkəcəklər. Bədbəxtlər, hələ də anlamırsınız ki, sahibləriniz sabah sizi də satacaq. Məni ən çox kədərləndirən bu satılmışların arasında soydaşlarımızın da olmasıdır. Məni düşmən mi sayırsınız? Mən düşmən deyiləm. Bilin ki, etdiyiniz şərəfsizliyi düşmən belə etməzdi. Bu, məni dərindən yaraladı. Mənə fetoçu deməkdənsə, öz keçmişinizə və övladlarınızın harada təhsil aldığına baxın deyə o öz Instagram hesabında yazıb. Qeyd edək ki, Məsimov Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın oğlu Bilal Ərdoğan və qardaşı Mustafa Ərdoğanla sıx əlaqələrə sahibdir. Bundan başqa, onun AKP-nin üzvü keçmiş Daxili İşlər Naziri Məmməd Ağarla biznes əlaqələri mövcuddur.